Sağlamlıq imkanları məhdud uşaqlar üçün yeni günərzi qayğı mərkəzi açılıb. Sosial Xidmətlər Agentliyinin Abşeronda istifadəyə verdi mərkəzdə ilkin olaraq 20 uşaq demək istifadə edə biləcək. Növbəti mərhələdə bu sayın artacağı planlaşdırılır. Abşeronda 2 saylı sosial xidmət müəssisəsinin nəzdində yaradılan mərkəz 5-18 yaş arası sağlamlıq imkanları məhdud uşaqlar üçün nəzərdə tutulub. Günərzi qayğı mərkəzi səhər həftə içi 9-dan 6-ya kimi xidmət göstərəcəkdir. Burada bir sıra xidmətlər göstərilir. Bunlardan birincisi sosial məişət xidmətinin göstərilməsidir. İkincisi tibbi sosial xidmətin göstərilməsi. Digər bir xidmət sosial psixoloji və sosial pedaqojudur. Bunlar qeyd elədiyim xidmətlər hər biri. Bura gələn uşaqlar üçün nəzərdə tutulub da. Neçə uşaq burada gün ərzində reabilitasiya xidməti ala bilər və eyni zamanda yəni qala bilər? Biz ilkin olaraq 20 uşaq üçün nəzərdə tutmuşuq, amma sonradan artıq bunun növbəti dövrlər, periodlar müddətdə 50 nəfər uşağı qədər qaldırılmasını planlayırıq. Həmçinin onların valideynlərinə də uşaqlara qulluqla bağlı müxtəlif proqramlar öyrədiləcək, onların müxtəlif təlimlər keçiriləcək ki, və bu uşaqlarla xidməti daha da təkmilləşdirilsin. Sosial Xidmətlər Agentliyinin sosial sifarişə əsasında müxtəlif bölgələrdə ixtisaslaşmış qeyri-hökumət təşkilatları tərəfindən belə günərzi qayğı xidmətləri göstərilir. Bu, sırf agentliyin tabeliyində olan müəssisənin nəzdində yaradılır bu ilkdir və gələcəkdə digər müəssisəmizdə də bu qayğı mərkəzinin yaradılması nəzərdə tutulub, günərzi qayğı mərkəzinin və ondan sonra artıq regionlarda da bu tip günərzi qayğı mərkəzinin yaradılması nəzərdə tutulub. Günərzi qayğı mərkəzinin göstərdiyi xidmətlərdən yararlanmaq istəyənlər Sosial Xidmətlər Agentliyinin yerli qurumlarına, dost mərkəzlərinə ərizə ilə müraciət edə bilərlər. Həmçinin agentliyin 116-123 qayğı çağrı mərkəzinə zəng edərək göstərilən sosial xidmətlərlə bağlı məlumat almaq mümkündür. Səbinə Qurban, Royal Muğanoğlu, ARB Xəbər.